Müdafiə Nazirliyində aşkarlanan maliyyə pozuntuları ilə bağlı daha bir hərbiçinin həbs edildiyi iddia olunur. Yeniyavaz.com xəbər verir ki, bu barədə Lint az məlumat yayıb. Bildirilib ki, Müdafiə Nazirliyində həyata keçirilən əməliyyat tədbirlərinin davamı olaraq Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Cəlal Kazımov da tutulub. Ona Cinayət Məcəlləsinin 313-cü, 179.4-cü, 341.2.1-ci və 341.2.3-cü maddələri ilə ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, bir neçə gün əvvəl də Müdafiə Nazirliyinin vəzifəlilərinin həbs olunması ilə bağlı yayılan xəbərlər barədə məlumat vermişdik. Sözü gedən iddialarla bağlı Müdafiə Nazirliyi və hüquq mühafizə orqanlarından heç bir rəsmi açıqlama verilməyib.